Sənaye və texnologiyalar üzrə Gəncə Dövlət Peşə Təhsil Mərkəzi 2 nömrəli Peşə Liseyi Peşə İtikası fənnini tədris edir Məlahət İbrahimova. Salam əziz tələbələr, sizi yeni dərs ili münasibətilə təbrik edirəm. İndi isə keçək dərsimizə. Bizim bugünkü dərsimiz Peşə İtikası fənnindən Peşə İtikası, peşəkarlıq anlayışı və onun vacibliyidir. Gəlin birinci peşə etikası fənni haqqında bir qədər söhbət edək. Peşə etikası nədir? Nə deməkdir? Peşə etikası insanların peşə fəaliyyəti ilə əlaqədar onlar arasındakı münasibətlərin mənəvi xarakterini təmin edə bilən bir davranış formasıdır. Bir çox əxlaq normalarının ümumbəşəri xarakter daşımasına baxmayaraq, yəni bu prinsiplərin hər hansı bir insana aid olması, məsələn, borc, vicdan, sədaqət, dostluq, yoldaşlıq münasibətlərinin əsasən inkişaf etməsi məhz etik normalara aiddir. Lakin bu peşə fəaliyyəti zamanı, insanlar peşədə çalışan zaman bəzən bu etik normalara o qədər də deməli riayət etmək mümkün olmur. Məsələn, hər hansı bir işin xeyri üçün insan yalan danışa bilir. Münasibətləri düzəltmək naminə nəyinsə başqasına xəbər verməli olur. Bəzən həqiqəti üzə çıxarmaq üçün insanlar bir-birlərinə yalanlar deməli olurlar. Lakin bütün bunlara baxmayaraq belə demək olar ki, peşə əxlaqını öyrənən peşə etikası əxlaq mədəniyyətinin ən ümdə komponentlərindən biri sayılır. Bəs peşə sözü nədir? Peşə sözü Latın sözündən götürülüb, professiya sözü olmuşdur. Və mənası isə əmək fəaliyyətli, müəyyən hazırlığa ehtiyacı olan ixtisas və ya rəsmi məşğuliyyət mənasını verir. Uşaqlar, peşə deyəndə bilirik ki, peşələrin sayı həddindən artıq çoxdur. Biz onları burada sadalasaq, bizim vaxtımız yetməz. Bəlkə də 40 mindən çox peşə növü mövcuddur. Bunları bir neçəsini mən sizə sadalayıram. Məsələn, həkim, mühəndis, rəssam, qaynaqçı, çilingər. Bizim məsələn çalışdığımız peşə məktəbində nə qədər bizim peşələrimiz var, ixtisaslarımız var. Bunları siz özünüz də bilirsiniz. Bu peşələrdən hər bir peşənin özünə məxsus xüsusiyyətləri var və peşəkarı var. Gəlin indi isə bir qədər peşəkarlıq haqqında məlumat verək. Peşəkarlıq nədir? Peşəkarlıq dinamik bir peşələrdən sayılır. Yəni, ona cəhd etməyi özündə ehtiva edən bir sahələrdən biridir. Bundan əlavə, hər hansı bir peşəni ən çox xətaya yol verməklə, yəni yerinə yetirmək, peşəkarlığın əsas göstəricilərindəndir. Ümumiyyətlə, peşəsindən asılı olmayaraq hər bir insan sahib olduğu peşənin peşəkarı olmalıdır. Öz sənətinin peşəkarı olan insan cəmiyyət içərisində özünü daima hörmətə gətirib çıxarır. Bəs peşəkar insanların qarşısında duran əsas məsələlər nədir? Peşəkarlıq əsasən insanlara vacib olduğu qəbul edilən bir anlayışdır. Hazırki dünyamızda texnologiyanın həyatımızla eyni bir sürətdə inkişaf etməsi peşəkarlığın vacibliyini önə çıxaran əsas əlamətlərdəndir. Yəni, peşəkar olan bir kəs öz peşəsini hər tərəfli yerinə yetirməyi bacarmalı və onun öhdəsindən gəlməlidir. Bunun əksinə, öz peşəsinə hazır olmayan, yəni peşəkar olmayan insan ilk öncə özünə, sonra isə çalışdığı bir müəssisəyə nəinki xeyir vermək, hətta ziyan vura bilər. Bu da təbii olaraq müəssisələrdə keyfiyyətin aşağı düşməsinə və bir sıra təşkilatı problemlərimizin əmələ gəlməsinə gətirib çıxara bilən səbəblərdəndir. Son olaraq onu demək istəyirəm ki, peşəkarlıq mütəxəssislərin vəzifə və öhdəliklərini
yüksek səviyyədə yerinə yetirməsi ilə paralel olaraq inkişaf etdirilməlidir. Bugünkü dərsimiz bu qədər. Gələn görüşədək. Sağ olun.